Yaddaş sayfeleri. Yaddaş sayfeleri. Hürmetli dinleyiciler, Yusif Semedoğlu'nun İnce Deresinde Yaz Çağı hikayesinden parçanı təqdim edirik. Oxuyur Respublikanın xalq artisti Roza Tağıyeva. Sayalar vaz sağ salamat evə gəlib çatdı. Balaca pilləkənləri qalxıb, eyvanda qaloşlarını çıxartdı və otağa girdi. Kişi yenə zarıyırdı. Sol böyrü üstə uzanıb qolunu çarpayıdan sallamışdı. Sayalar və kişisinin fərə boğazı kimi nazik biləyini görəndə lap kövrəldi. Çarpayının yanında çömbəldi. Çərkəs, ay çərkəs, karhadə öləmaz. Niyə bağırırsan? Ərinin ötkəm, qalın səsini eşidəndə sevindi. Kişinin bircə səsi dəyişməmişdi. Ayə, Bakıdan gələn doktorla danışdım. Dedi, sağaldacaq səni. O başı batmış Mahmuda iynə verdi. Salahovun baldızına vurduğundan. İndicə gələcək Mahmud. Doktor dedi, iynəni vuran kimi kişinin duracaq. Tanıdı mı məni az? Tanıdı da sözdü mü? Adını çəkən kimi dedi, İncəli Çərkəzi tanımayan var mı? Dedi, indiyəcən Bakıda bilməyiblər yəqin, yoxsa çoxdan göndərərdilər məni bura. Ayə, ölü dirildirlər. Sən nazarın nədir ki? Çərkəs daha heç nə soruşmadı. Sayalar vat son vaxtlar qəfil susub danışmağına adət eləmişdi. Kişi elə bil ağırları ona güc gələndə bilə-bilə oradan-buradan danışırdı ki, bəlkə ağzını azdıra. O susanda, huşa gedib yarı yuxulu, yarı ayıq olanda sayalar vat bardaş qurub çarpayının yanında palaz üstə otururdu, ərinin əlini ökəliyirdi. Beləcə, saatlarla oturub ərinin hənirsini dinləyə-dinləyə, olub keçənlərdən, uzaqlardan, yaxınlardan məzəli, qüssəli əhvalatları yadına salırdı. Öz-özünə gülürdü, hərdən danışırdı. Amma bircə şeyi heç cür başa düşə bilmirdi ki, Zəhrimar Azar niyə bütün dünyanı dolanıb, gəlib onun kişisini tutub? Və bu nə azardır ki, Çərkəz rayon xəstəxanasından qayıdandan sonra felşer əlini yelləyib sayalar vada demişdi. Az, bu Allahın zülmüdür. Allahın zülmü elə bizə mi qalmışdı, abala? Abaşı batmış. Kimə nə pisliyi eləmişik? Kimin çörəyini əlindən almışıq ki, Allah bir belə məxluqun içində elə gərək Çərkəzi görəydi? Bəniyə keçmiş İspalkom Allah onu o dünyalıq eləsin. Xalqa bir belə zülm elədi. Dünyanın min min oyununu cəmaatın başına gətirdi, amma Allah ona zülm eləmədi. Felşer bir əməlli başdı, felşerdi mi bu suallara cavab verəydi? İt yarasını qoturdan ayırmayandan, nə umursan ay rəhmətliyin qızı? Amma hərdən, hardansa başqa bir səs ona deyirdi ki, ay sayalı, bu dünyanı çox çək-çevirə salma. Elə Allahın zülmüdür ki, var. Səninki də bura canmış. Sanki sayalar var, bircə şeyi lap apaydın bilirdi ki, Çərkəzdən sonra onu qara torpaq aparacaq. Bu dünyada sayalar vadın bircə udumluq havası qalmışdı. O da kişisi idi. Felşer Mahmud gəldi. İçəri girən kimi yan yörəsinə baxıb ucadan dedi. Az, otaq niyə belə qaranlıqdı? Sayalar vadın yerinə mürgüdən ayılmış Çərkəz cavab verdi. İşi olanda ağırlarım çoxalır dərdin alım. Pəncəriyə pərdə çəkmişik. Ayə, nə ağrı, a kişi. Sənə bir iynə gətirmişəm ki, vuran kimi olacaqsan 17 yaşında oğlan uşağı. Hələ qorxuram gedib sayalının üstünə
günü gətirəsən. Sən başına dönüm, onu sağalt. Mən hər şeyə razı, dedi Sayalı. Mahmud əlindəki balaca çantanı otağın təkcə pəncərəsi önündəki stolun üstünə qoydu. Əllərini bir-birinə sürtdü, çantanı açdı. Dörd künc dəmir qutudan bir dənə ampul götürüb pəncərənin yuxarı hissəsindən gələn işığa tutdu. Sən elə heç beləsini görməmişdim. Sayalar vaxta yaxına gəldi. Gözlərini qıyıb şüyə baxdı. Mahmud, deyə pıçıltı ilə soruşdu. Salahovun baldızına vurulanlandı mı? Bənədi, kərkəz söhbətə qarışdı. Mahmud, sən babanın yoru. Deyir, qız laf yarımcanmış. Dirildiflər onu. Hay? Mahmud geri döndü. Bənədi, ayə. Başı bir tərəfdə idi, leşi bir tərəfdə. Yudu, dərmanladı, tikdi yerinə. Sayalı təlaşla soruşdu. Bəs iynə? Əvvəl iynə vurdu. İynəsiz olarmı? Sayalı əllərini yuxarı qaldırdı. Şükür verən gününə, ya Rəbbim. Kərkəzin kefi lap durulmuşdu. Elə bil, Mahmud gələn dəqiqədən ağrıları yoxa çıxdı. Keçdi zarafata. Mahmud, Salahlı Sadığın inəyinə vurduğun iynədən olaraq birdən məni də halvalıq eləyər, ha? Mahmud güldü. Ayə, valla qaçayın oğlunun toyundan sonra başım çatlamaya düşmüşdü. Nə bilim hansı iynəni götürüb vurdum Allahın dilsiz ağızsız heyvanına. Sadıq, düz bir ay sən öz sənin sürsümüyünü yuyub şeytanın çənəsinə verdi. Ayə, deyir əvvəl gələndə istəmirsən iynəni Sadığın özünə vurasan. Mən ölüm bu düzdümü? Nə bilim ay kişi, səhər uşaq gəldi ki, tez özünü yetir Sadıq gilə. Heç əməlli başa düşənmədim naxuş kimdir, Sadıqdır ya inəyi. Nə yaxşı kişiyə vurmamışam. Öldürərdi mi? Pa, canın dalardı. Kərkəz güldü. Xırıltılı gülüşü elə bil sinəsində qaynadı. Məzən olsun ay Mahmud. Mahmud sayalar vada sarı döndü. Azləyini gətir əllərimi yuğum. Kərkəz yaxşı eşitmədi. Nə dedi az? Heç şey əllərini yumaq istəyir. Çıxıb tez ləyəni gətirdi. Mahmudun əlinə su döktü. Mahmud da əllərini yaxşıca sabunladı. Bircə-bircə barmaqlarını yudu. Sayalar vadın verdiyi təzə mələfə ilə qurulanıb, ehmalca ampulu sındırdı. Əvvəlcə qaynadıb hazırladığı iynəni doldurdu. Ya Allah deyib çarpayıya yanaşdı. Sayalar vad özünü qabağa salıb, ərinin köynəyinin qolunu qaldırdı. Kərkəz dedi. Az bəlkə ora vurmayacaq. Sayalar vad Mahmudun üzünə baxdı. Mahmud başını tərpətdi. Qoluna vuracam Kərkəz kişi. Bu iynəni yumşaq yerə vurmaq olmaz. Sayalar vad da felçerin sözünə qüvvət verdi. Salahımın baldızına vurduqları iynədi. Qoluna da vurmayıb bəharənə vuracaq. Hə, mən ölüm deyə Kərkəz sevincə dilləndi. Bircə felçer Mahmud ah çəkdi. Başını buladı. Çünki felçer Mahmud Kərkəz kişidən də, sayalı arvaddan da yaxşı bilirdi ki, dünyanın bütün iynələrini, dava dərmanını bir yerə yıxsan da, Allahın zülmü olan bu azara kömək eləməz. İynəni vurduqdan sonra Mahmud saatına baxdı. Qayıdıb yavaş-yavaş, xüsusi səliqə səhmanla iynəni qutunun içinə, qutunu da çantasına qoydu, bağladı. Hiss olunurdu ki, nə üçünsə vaxtı uzadır. Birdən sayalar vadın heyrət dolu səsini işitdi. Ay Mahmud, kişi ağlayır. Mahmud hövülnak dönüb özünü xəstənin üstünə saldı. Kərkəz dedi, söyündüyümdən ağlayıram, ha bala, ha Mahmud. Deyəsən, doğrudan da ağrım canımdan çıxır. Mahmud yenə saatına baxdı. Heç 5 dəqiqə keçməmişdi. Hələ bu harasıdır, dedi. Axşam gəlib birində vuracam. Gecəni qəşək yatacaqsın səhərə kimi. Mahmud gedəndə sonra Kərkəz arvadından soruşdu. Az, deyəsən Mahmud qanı qara getdi. Sayalar var. Yorğundu yəqin, dedi. Zarafatlı mı səhərdən o doktorla ayaq üstədi. Kərkəz, dərdin alım, ağrın yatdı mı?
Gözüme işıq geldi, ayar vat. Eşikdə qar mı yağır? Sayalar vat əlin əlinə vurdu. Bıy, hədə başıma xeyir. İlin bu vədəsində qarına gezir akişi, incə dərəsinə. Yaz gəlib, dərdin alım, yaz. Yaxına gəlib, qalın yorğanı hamarladı. Kişisinin böyrünü, başını bastırdı. Arvat, bir çay içərdim. Şirin eləyim mi? Sayalar vat ərinin arıq sifətinə ümidlə baxdı. Neçə aydı şirini deyilən şeyi Çərkəz yaxın qoymurdu. Hə, şükür sənə yarım. Sayalar vat otaqdan çıxmağa hazırlaşırdı ki, gedib çay qoysun. Çərkəz onu saxladı. Ay sayalı, deyirəm o iynələrdən 5-10-nu götürəydin gərək. Nə bilim, dedim çox istəsəm doktorun acığı tutar. Havayı verdim az. Bənədi, sayalar vadın ürəyi sancdı. Başa düşdü ki, nəyisə düz eləməyib. Şəhərdən gələn o eynəkli həkimlə gərək başqa cür danışaydı. Belə iynələr yəqin indi şah əlinə də düşmüş. Başım batsın ay sayalı. Az, orada nə qədər pulumuz qalıb? 70 manat. 20-sini saxla, 50-sini götür apar o həkimə. Ya əvvəl Mahmudla danış. Yox, elə apar ver həkimin özünə. Deyirsən, tanıdı dana məni. Çərkəz düz arvadının gözlərinin içinə baxdı. Sayalar vat bu baxışlara dözənmədi. Başını aşağı salıb, əri duyuq düşməsin deyə tələsik dilləndi. Bəs necə ay kişi? Dedi, elə Bakıda kimi dindirirsən, İncəli Çərkəzdən danışır. Məndən çoxlu salam söylə dedi. Didurmu onda? Sayalar vat stolun altındakı köhnə çamadanı açdı. İçindəki mələfələrin, döşək ağlarının arasından pulları çıxartdı. Sayıb 50 manat götürdü. 3-10-luq, 4-5-lik. Sonra dedi, qoy əvvəl çay eləyim sənə. Yox, yubanma, çayı qaydanda qoyarsan. Sayalar vat ərinin səsinə bir də qapının astanasından döndü. Ay sayalı, hay, səni çox əziyyətə salıram, halal elə mənə. Sayalar vat heç nə demədi. Bərk-bərk boğazından yapışıb yuxarı qalxan hıçqırığını boğdu. Sayalar vat bu dəfə də yolunu kəsə saldı. Kəndin içindən keçib çəmənliyə çıxdı. Haçansa qara dağdan uçub tökülmüş sal daşların arasındakı cığırı tapdı. Burdan şosi yolunun qırağındakı felçirxanaya lap azca qalırdı. Elə bu vaxt başı üzərində səhərki uğultunu eşitdi. Başını yuxarı qaldırıb seyrək budutlardan aşağıda uçan səhərki vertolyotu gördü. Əgər qara dağ yerindən qopub sayalar vadın üstünə düşsəydi, belə qorxmazdı. İçi içalatı, sümükləri birdən don tutub onu qara qızdırmalılar kimi titrətməyə başladı. Əlini qoynuna salıb pulları çıxartdı. Vertolyotun yönəldiyi səmtə sarı qaçmağa başladı. Sayalar vadın müsibətli səsi vertolyotun uğultusuna qarışdı. Əylə başına dönüm, əylə ay doktor. İncəli Çərkəz ölüm ayağındadır. Başına dönüm ay doktor, o da hökumət adamıdır. Kalxoz qurub, bandit tutub, əylə. Sayalar vat çox qaçdı, amma vertolyota çata bilmədi. Üzü quylu çəmənliyə yıxıldı. Xeyli keçəndən sonra cırcıramaların səsi aydın eşidilməyə başlayanda bildi ki, vertolyot uçub gedib. Birtəhər qalxıb oturdu, dizlərini qucaqlayıb başını da dizləri üstə qoydu. Bilmədi neynəsin, durub evə mi qayıtsın, ya felçirxanaya gedib Mahmudu tapsın. Hörmətli dinləyicilər, Yusif Səmədoğlunun İncə Dərəsində Yaz Çağı hekayəsindən parçanı dinlədiniz. Oxudu Respublikanın xalq artisti Roza Tağı.